Azərbaycan ordusunun uğurlu əks-hücum əməliyyatları bir neçə kəndi işğaldan azad olunan Füzuli rayonunda insanların əhval-ruhiyyəsi yüksəkdir. Ermənistanlı hücumlarına baxmayaraq onlar öz normal həyatlarına davam edirlər. Əməkdaşımız Babək Zeynal bugün gün boyu Füzuli'de olub, onun göndərdiyi video materialı təqdim edirik. Salam Əliş. Davam edersen. Salam. Ali Başkomandanımızın əmri ilə haçan döyüşə irəli deyilibsə, əskərlərimiz irəli doğru gedir, bu günlərdə irəliləyir, hər gündə şad xəbərlər gəlir. Bu gündə sakinlər burada yaşayırlar, heç bir qorxu yox, heç bir şey yox, çünki əskərlərimiz bizim qarşıdadır, ona görə də bizim nə qorxmağa heç bir şeyimiz yoxdur. İnsanların hamısını belə deyək də, üz cizgilərində bir gülərüzlük var, bir xoşallıq var. Bunun da hamısı yenə də bizim ordumuzun ayıqsarlığından, belə deyək, möhkəmliyindən və dövlət başçısının bizim xalqa olan qayğısından irəli gəlir. Biz hamımız Ali Başkomandana da, ordumuza da belə deyək də, minnətdarıq. Atışma səsləri hər hansı narahatlıq doğururmuş şəhərdə? Artıq bizim üçün o heç bir narahatçılıq da olurmur. Biz sanki biz elə sanırıq ki, biz elə onun böyründə biz adi bir səs kimi gəlir bizim üçün. Heç bir çətinlik yaratmır bizə. Çox normaldır. Yəni o reallığı kəndi deyək, o xəbər yox. Biz bütün burada yaşadığımız illərdə həmişə ateş səsi eşidirik. Bu bizim üçün normal idi. Orada cəmaat buna alışıblar və biz həyat davam edir. Biz öz işlərimizlə məşğul oluruq və ermənilərə bir tövsiyəmiz var ki, nə qədər gecdir silah atıb təslim olsunlar. Yoxsa Azərbaycan ordusu onların kökünü kəsəcək və şəhidlərimizin qanı alınacaqdır.